起了油门。내심대마이나멈춰라아제르바이잔맨박스잔암오이내체비린하스렛이래얀암오이아제르바이잔맨박스잔암오이내체비린하스렛이래얀Bu ruhu mühacirət soyğunda üşüyən didərgin şair Almaz Yıldırım'ın kədəridir. Adı Tofiq Fikrət, Namiq Kemal, Nazim Hikmət kimi qüdrətli türk şairləri ilə bir sırada çəkilən 20-ci yüzyıl türk poeziyasının böyük vətəndaş şairi Almaz Yıldırım'ın köhnəlməyən köhnə kədəri. Lənət şairliyimə, şeirimə, həvəsimə. Hardasan, ey nazlı yurt, səs ver mənim səsimə. İyirminci illərin sonunda başlayan 1952-ci ilin 14 yanvarına, çovğunlu qış gününə qədər davam edən mühacir ömründə, didərgin taleyində bu dərdli çağırış bir canda dilindən düşmədi. Vətənsiz şair, qürbət soyuğunda üşüyə-üşüyə vətənini, yurdunu çağırırdı. Səs ver mənim səsimə deyə fəryad qoparırdı. Vətəndə isə onu xalq düşməni adlandırırdılar. 1925-ci ildə Bakı Universitetinin Şərq Ədəbiyyatı Fakültəsindən Taciroğlu damğası ilə qovulmuşdu. Az sonra kommunist fəaliyyətinə görə Türkiyədən qaçıb Sovet Azərbaycanına sığınan Əsəd Əyyubi mətbuatda yazırdı. Almaz kimilərin qafaları Sovet çəkici ilə əzilməlidir. Azərbaycan Proletar Yazıçılar Cəmiyyətinin sədri Maarif Naziri Mustafa Quliyev Almaz Yıldırım'a qarşı təzyiq və təhqirləri siyasi müstəviyə çıxarırdı. Yazarlar arasında müsavatçılara aşiq və Türkiyə çavuşlarının həqiqi şagirdi bulunan Almaz Yıldırımlar yer açmış olduğu meydana çıxmaqdadırlar. Bunlar Əhməd Cavad və Hüseyin Cavidlərin yolçusudurlar. Milli ədəbiyyat yaratmaq məqsədi ilə qəmli mərsiyyələr yazan bu kimi gənc şairlərdən ədəbiyyatımızı təmizləməliyik. Beləcə, Almaz Yıldırım Proletar Yazıçılar Cəmiyyətindən qovulur, Dağıstana sürgün edilir. İki illik kədərli Dağıstan sürgünündən doğma Bakıya qayıdacağı günü həsrətlə gözləyən şair, NKVD-nin hökmü ilə daha da uzaqlara, Türküstana sürgün edilir. Bir qədər sonra NKVD-nin Bakıdan göndərdiyi Əkbər Ruhi adlı kommunist lazımı yerə belə bir məlumat verir. Almaz Yıldırımı Azərbaycanda, Dağıstanda göz açmağa qoymadılar. Fəqət burada, Türkistanda, Aşqabadda isə istədiyini yazır. Artıq buna meydan verməyəcəyik. Almaz Yıldırım gəncdir. Bizim tərəfə keçmək üçün vaxt hənuz müsaiddir. Əgər keçmişindən vaz keçib, sadəcə sözlə deyil, feylən də bizimlə bir olursa, nə əla. Yoxsa bundan böylə ağır zərbələrimizə dayanmalıdır. Almaz Yıldırım, ideolojimiz üçün zərərli bir insandır. Bizə inanmaq şərti ilə
aramızda qalmaq diləyində isə bu arzusunu mətbuat yolu ilə bildirməlidir. 10 avqust 1932-ci il, Zəhmət qəzeti. Almas İldırım müstəmləkəçi rejimin təkidlərinə qarşı ikinci yolu, mühacirət yolunu seçdi. 3 aylıq oğlu Azərlə birlikdə 1933-cü ilin iyununda qaçaqçı karvanı ilə İrana, daha sonra Türkiyəyə üz tutdu. Türkiyədəki 17 illik mühacir Didərgin ömrü istiqlal mübarizəsinə həsr edildi. Azərbaycan Milli Qurtuluş Hərəkatının Almanyada çap edilən Qurtuluş jurnalında Türkiyədə nəşr olunan Çinaraltı, Bozqurt, Göybörü, Orhun, Özləyiş, Komunizmlə Mücadilə dərgilərində yaxından iştirak edən, odlu şeirləri ilə bütün Türk Turan dünyasına üz tutan Almas İldırım, 1500 illik Oğuz poeziyası tarixinə istiqlalçı şair imzasını əbədi yazdı. O, poeziyamızda sınmazlığın, əyilməzliyin simvoluna döndü. Öz milli dərdinə sahibliyin, öz ümumxalq kədərini yaşamağın məğrur, qalib və qüdrətli şairi kimi əbədiləşdi. O, Azərbaycanın, Anadolunun, Türkistan ellərinin, bütün Turan dünyasının tarixi ağrı acılarını, qəm-kədərini qəlbində, qanında, ruhunda duyaraq yaşayır, belə müqəddəs bir yaşamla mübarizə aparır və qalib gəlirdi. Yine gəldi könlümün küslüyü bu ilk bahar. Yine açdı şehrimə ruh verməyən çiçəklər. Eşq baharda doğmuş və baharda solan bir şair uğursuz gələn bu bahardan nə bəklər? Bırax, ellər sevilsin. Bu gəlişdən mənə nə? Ömrü qış kəsilən bir aşıq ondan nə anlar? Yad bir cənnət nə verir öz dərdi ilə yanana? Qəlbimin təsəllisi fırtınalar, oranlar. Mən anlamam çiçəkdən, yaşıllıqdan, bahardan. Yetər ki, üfqü sarsın bir şimşəyin çıxışı. Mən uzaq yaşadıqca o doğduğum diyardan ilk bahar sənin olsun. Ver mənə qarlı qışı. 18 il əvvəldi, Nisan 20-siydi. Gülərkən taleyimin döndü baharı qışa. 18 ildən bəri qəlb o günə inlədi. 18 ildir həsrət qaldığım o doğuşa. Mən necə köksümdə yer verəyim bir yad ilə bax, hələ qansız yor qəlbimin yarasından. Ölürsən qəbrim üstə, gəlirsə bir yad belə, anlatsın odlar yurdum külümdən, arasından. O, Azərbaycançı sevinç və kədəri ilə böyük idi, istiqlalçı mücadiləsi ilə qəlbən, ruhən qalib idi. Azərbaycana üz tutaraq yazdığı şeirləri ilə ağ günlərə can atırdı. Azərbaycan səhərinin günəşli gündüzlərini müjdəliyirdi Almas İldırım. Azəri Türk, ey vətəndaşım, sənin qarət olunmuş haqqından doğan
taşkınlığına tercüman olayım diye haykırdın. Ne yazık ki bu haykırış sonunda kırık tökük çıkan hıçkırıklarımdan ibaret boğuk bir ses oldu. Ah, bu seste bile seni, hem senin eşkini, hasretini, garibliğini azacık da olsa yaşatabildimse ne mutlu bana. Azerbaycanlı Almaz Yıldırım, 1936 yıl.